Mən deyənləri nə sən eləyirsən, nə Mehdi. Eləsəz partladarsınız. Saç əkdirə. İkiniz də eləməlisiniz, təcili. Valla o məndən böyüdü, Ceyhun heç elə tanıram. Məsləhət olsaydı, əkdirdi. Məsləhət, dör ki. İki kesər yan-yana əyləşdirin. Ondan gözəl, arzu tuta bilərsən. İfrat ortada oturub arzu tutsun. Bəli. Ay, bax kişi oğlu. Bir dəqiqə deyən. Bravo sənə. Bir dəqiqə deyən. Bir dəqiqə sakit olun. Nəyə məsləhət dör ki? Nəyi pisdir ki? Saç çəkdirmək zövq körləməkdən yaxşı deyə. Yo, narahat olma. Hələ bir zövq. Ümumiyyətcə də, amma saç çəkdirmək olmur Hüseyn. Yo, bu nə gözəldir. Bax, görünüz qəşəng. Mənə belə yaraşır, qardaşıma da elə yaraşır. Sən baxmam, sən saçlı vaxtını görsən ondan yaxşı olar. Xoşuma gəlmir. Bu belə qoşdu. Qurban olum Allah, qismət belədir, nə edəyə? Bəzən insan qismətli də özü-özün yazır. Qardaşımız da yavaş-yavaş gəlir bizim damımız. Yo, yo. Saç çəkdirmək səhəndə bax, kişi. Saç çəkdirmək... Hüseynə cavab. Mən Hüseynə işlə deyəm mənim, Hüseyn nə var lazımdır deyir də. Sözünü deyir. Hə, deyir. Sağ ol, mənim çəkdirmək qardaşımdır. Ürəyindən keçən sözü deyir.